Qapalı məkanlarda maska qadağasının götürülməsi ilə bağlı məsələyə baxılır. Bunu jurnalistlərə açıqlamasında Səhiyyə Naziri Teymur Musayev deyib. O, vətəndaşları səbirli olmağa çağırıb. Aydındır ki, yoluxma sayıları kəskin azalmaqdadır. Gündəlik hospitalizasiya sayıları da sadə rəqəmlərlə ifadə olunur. Bütün bunları nəzərə alaraq məsələyə baxılır. Yəqin ki, müəyyən qərarlar veriləcək. Vətəndaşlarımızı səbirli olmağa çağırıram. 2 ildən artıqdır davam edən pandemik marafon insanlarımızı normal həyatdan kifayət qədər uzaqlaşdırıb. Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargahın rəsmi qərarını gözləməyə çağırıram deyə nazir bildirib. APA